Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvi 1941-ci ildə anadan olmuşdur. Onun əsl adı İlyas idi. Nizami Gəncəvi dünya ədəbiyyatı tarixində 5 poemadan ibarət xəmsə müəllifi kimi tanınmışdır. Xəmsəyə daxil olunan əsərlər isə bunlardır. Sirlər xəzinəsi, Xosrov və Şirin, Leyli və Məcnun, Yeddi Gözəl və İskəndər Namə. Nizami Gəncəvinin Sirlər Xəzinəsi poeması əsasında Kəbiz Kəsən Qocanın hekayədir. Şam şəhərində qoca bir kişi yaşayır. Bu kişi palçıqdan kəbiz kəsib satmaq dolanırdı. O, öz işinin mahir ustasıydı. Onun kəsdiyi kəbizlər çox möhkəm olurdu. Geyməyə bir şey tapmayanda, yaşıl otlarla özünə köynək doldurdu. Qızmar bir yay günə o tərini silə-silə palçıq qarışdırırdı. Yoldan keçən cavan bir oğlan onun necə əziyyət çəkdiyini görür, dedi. Ey qoca, sən niyə belə ağır zəhmətə qatlaşırsan? Yaşlı adamsan, özünə yazdığın gəlsin. Bu qədər əziyyətin qabağında qazandığın bir qarın çörəkdir. O çörəyi kimdən istəsən, səndən əsirgəməz. Qoca bir anlığa əl saxlayıb, diqqətlə cavanı sözdü. Bir qədər acıqlı səslə dedi. Deyirsən, özünə yazdığım gəlsin. Mən o zaman yazıq olaram ki, gəlib sənin qarşında bir parça çörək üçün əl açıq. Bu əziyyəti ona görə çəkirəm ki, alnı açıq üzü ağlayasın. Qolunda az çox gücü olan adamın başqasına əl açmaz şərəfsizlik. Şərəfsizlik isə ölümdən betər. Qocanın sözləri cavana təsir etdi. O, dediklərindən peşman oldu. Şərəflə yaşayan bu qoca onun gözündən çıxdı. Hürmətli bir insana çevrildi. O, qoca kəbiz kəsənə ədəblə baş əyib yoluna davam.